Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sabunçu körpüsünə yaxın 2 mərtəbəli 5 otaqlı qopçalı həyət evi satışa çıxıb. Ev yerləşir 311 nömrəli məktəbin yanında. Zəhmət olmasa videonu sona kimi izləyin, ev haqqında bütün məlumatlar deyiləcək. Ev ümumilikdə 2 sot yarımda inşa olunub. Mərtəbə arası monolitdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və santar qovşaq. İkinci mərtəbədə 3 yataq otağı, santar qovşaq və balkon yerləşir. Sənəddəki tam qaydasının adı kupçadır. Qiyməti 150 min manatdır. Təbii ki, alıcılar üçün endirim olunacaq. Yeni tikili evdə yaşayış olmayıb. Qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Həyətində əlavə santar qovşaq da inşa olunub. Daxil oluruq evə. Koridor sistemi ilə tikilib. Bura qonaq otağıdır. Qonaq otağı 4,5-ın 6 metrəyədir. Daxil oluruq mətbəxə. Mətbəx hardasa 4-ün 4-ədir. 16 kvadrat. Gördüyünüz kimi aboyları vurulub, kombi istilik sistemi xətti çəkilib. Daxil olur birinci mərtəbədə yerləşən yataq otağına. Yataq otağı 3 metrənin 4 metriyədir, 12 kvadrat. İkinci mərtəbədə qeyd etdiyim kimi yerləşir 3 yataq otağı, santar qovşaq və balkon yerləşir. Bu yataq otağı hardasa olar 4-ün 5-ə 20 kvadrat. Ümumiyyətlə otaqların ölçüləri böyükdür. Otaqların ölçüləri demək olar ki, eynidir. Bu otaqda hardasa 20 kvadrat olar.
Ev haqqında məlumatını yeniləyim. Sabunçu körpüsünə yaxındır. 2 saat yarımda inşa olunub. Sənət kupçadır. Mərtəbə arası monolitdir. 5 otaqdan ibarətdir. Qiyməti 150 min manatdır. Real alıcılar üçün də endirim alınacaq. Kimə qismət olacaqsa Allah xeyrini versin. Həm malını, həm satın.